İzləyicilər, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərində 3 otaqlı əşyaları ilə bərabər satılan mənzil çəkib təqdim edirəm. Mənzilimiz yel çəkən mənzildir. Orijinal 3 otaqdan ibarətdir. Şəxsi istifadə üçün təmir olunub. Mənzildən yalnız televizor və mikrovolnovka soba çıxacaq. Qalan bütün əşyalar hamısı qalmaq şərti ilə satılır. Orijinal 3 otaqlıdır. Hal-hazırda olduğum hissə qonaq otaqlıdır. Yel çəkən mənzildir. 2 balkonu var. Hər iki yataq otağında da balkon, eyvan, bura koridor hissəsidir. Bu hissədə yerləşir mənzilimizin mətbəxi. 16 mərtəbəli tam yaşayışlı binanın yerləşir ikinci mərtəbəsində. Hamam tualet ayrı-ayrılıqdadır. 2 sanuzeli var. Ümumi sahə 104 kvadrat metrdən ibarətdir. Satış qiyməti 120 min manatdır. Yerləşir Xırdalan şəhərində, Av Park yaşayış kompleksində. Bura yataq otağı, buradan eyvana çıxışdır və keçək digər yataq otağına da çəkib göstərim sizə. Bu hissədə isə yerləşir digər yataq otağı. Ümumilikdə 3 otaq, orijinal 3 otaqlı mənzil, yel çəkən mənzil. Satış qiyməti 120 min manat, kvadrat 104 kvadrat. Av Park yaşayış kompleksində yerləşir. Əlaqə saxlayın, gəlin baxın. Sağ olun.